Salamlar, vaxtınız xeyir olsun, əziz hörmətli izləyicilər. Açıq Söz proqramının növbəti buraxılışında xoş gördük sizləri. Azərbaycan Respublikasında baş verən və ölkənin əsas ictimai və siyasi prosesləri məhz bizim kanalda və bizim verilişdə əks olunub əvvəlki verilişimizdə də və bugün də öz ənənəmizə sadiq qalaraq ölkənin iqtisadi durumu haqqında danışmaq istəyirik. Ölkədə manatın durumu, yəni günü-gündən manat qüvvədən düşür. Təbii ki, ölkənin iqtisadi durumu hara doğru gedir? Bütün bu suallara cavab tapmaqdan ötürü Azərbaycan Rifah və Demokratiya Hərəkatının sədri tanınmış iqtisadçımız Qubad İbadovunu bugünkü verilişimizə dəvət etmişik. Qubad bəy, xoş gəldiniz. Xoş gününüz olsun. Təşəkkür edirik. Elə bundan başlayaq, Qubad bəy. Ölkənin iqtisadi durumunu bir iqtisadçı kimi hal-hazırda necə dəyərləndirirsiniz? Bilirsiniz, dəyərləndirmə bir neçə müstəvidə gedə bilər. Yəni, bir müstəvi biz iqtisadçılar üçün bu makro iqtisadi göstəricilərdir. Yəni ki, statistikadır. Çünki ölkədə hər bir fəaliyyət, hər bir əməliyyat ölçülür və ölçüləndə özünü son nəticədə deyək ki, bir göstəricidə ifadə edir. Bu göstəricilər ümumdaxili məhsulda formalaşır, bu göstəricilər sənaye istehsalında, kənd sərvatında və digər belə bölmələrdə. Əgər biz o göstəricilərdən çıxış eləsək, həqiqətən makro iqtisadi göstəricilər həyəcan təbili çalır. Yəni, ölkənin iqtisadiyyatını xarakteriz eləyən ən ümumi və eyni zamanda ayrı-ayrı sektorlar üzrə hazır ki, göstəricilərin bizə dediyi ondan ibarətdir ki, bu ölkənin iqtisadiyyatı çökür. Bu ölkənin iqtisadiyyatı geri gedir. Dünyada deyək ki, inkişaf var 3%, Azərbaycanda isə inkişafdan geri qalma var 3%. Yəni, biz dünya inkişafından geri qalırıq, biz region inkişafından geri qalırıq, bizim iqtisadiyyatımız ümumiyyətlə, baş aşağı gedir və bu iqtisadiyyatdakı mövcud vəziyyəti xarakteriz eləmək üçün Azərbaycanın rəsmi statistik məlumatları kifayət edir. Məsələn, deyək ki, bu ilin 7 ayın göstəricilərinə görə ümumdaxili məhsul 3% azalıbdır. Yenə bununla razılaşmaq olardı, amma o halda ki, qeyri-neft ümumdaxili məhsulun azalma tempi, ümumi daxili məhsulun azalma tempindən üstün olardı. Bəli. Yəni ki, qeyri-neft ümumdaxili məhsul isə təbiətə götürəndə ümumdaxili məhsuldan daha çox aşağı düşübdür, yəni bu 6%-ə qədər. İxracat səviyyəsi də azalıb. Bəli, 6%-ə qədər azalıbdır və eynilə də bu göstəriciləri xarakterizə eləmək üçün biz ayrı-ayrı istiqamətlər üzrə də vəziyyəti təhlil edirik və bəlli olur ki, ən böyük azalma tikinti sektorundadır və tikinti sektorundakı azalmanın da əsas səbəbi ondan ibarətdir ki, əvvəllər tikintidə əsasən neft pulları maliyyələşmək üçün istifadə olunurdu və eyni zamanda dövlət büdcəsindən sifarişlər var idi. Hal-hazırda isə dövlət büdcəsinin investisiya xərcləri azaldılıbdır, hətta proqnozlaşdırılan xərclərin yarısı belə icra olunmayıbdır və bu son nəticədə dövlət sifarişlərinin azalmasına və tikintilərin və digər belə deyək ki, infrastruktur obyektlərinin yeniləşməsinin iqtisadına gətirib çıxarıbdır. Və nəticədə Azərbaycanın ən böyük əmək tutumu, iş bazarı olan tikinti sektoru ən pis acınacaqlı vəziyyətə düşübdür və burada İkinci sektorunda demək azalma demək olar ki 30%-dən çoxdur. İkinci sektorun azalması o deməkdir ki, tikinti materiallarının satışı da azalır. Tikinti materiallarının satışının azalması o deməkdir ki, yəni bu bazarda təqdim olunan məhsulların həm alıcıları, həm satıcıları əvvəlki kimi çox deyil və burada da bir işçilərin ixtisarı prosesi gedir və mən deyim ki, ən böyük işçi ixtisarı son dövrlər tikintilərə baş veribdir. Və digər istiqamətlərdə də bizim problemlərimiz var, siz çox yaxşı qeyd elədiniz, məsələn, ixracatla bağlı. İxracat olmasa, Azərbaycan manatını sabitləşdirmək mümkün olmayacaq. Şübhəsiz. Əvvəllər bizim ixracatımız bilirsiniz ki, neft və neft məhsulları üzərində qurulmuşdu və bizim qeyri-neft bölməsinin ixracat potensialı o qədər yüksək deyildi. Amma həmişə danışırdılar ki, Azərbaycanda qeyri-neft sektoru inkişaf eləyir, Azərbaycanda iqtisadiyyat şaxələnir, neftdən kənar sahələrdə həqiqətən artım var, amma bu son illərdə özünü göstərə bilmədi və bəlli olur ki, Azərbaycanda hazır ki, ixracatda yenə də neft məhsulları aparıcı xətt təşkil edir, amma əvvəlki kimi biz ondan valyuta əldə edə bilmirik, çünki dünya bazarında neftin qiyməti ucuzlaşıbdır. Əlavə olaraq da əvvəlki kimi biz əvvəlki həcmdə neft və neft məhsullarını ixracata göndərə bilmirik. Bu tələbat aşağı düşüb, ya təklifimiz yoxdur? Yox, bizim təklifimiz aşağı düşüb. Bir tərəfdən qiymət aşağı düşüb, bir tərəfdən də neft və neft məhsullarının istehsalı aşağı düşüb. Yəni ki, bu yaxınlarda bildiyiz də, hətta bizim deməli Nazirlər Kabinetinin qərarı ilə Azərbaycana 92 markalı neftin gətirilməsi ilə əlaqədar aksizlərdə müəyyən dəyişiklik oldu. Yəni, məqsəd ondan ibarət idi ki, Azərbaycanın özünün daxili istehsalı Azərbaycanda hətta benzinə olan
tələbatın ödənilməsinə belə kifayət eləmir. Onlar bu ərəfədə təxminən bir iki ay ərzində hesab elədilər ki, xaricdən benzin ixalı üçün yaşıl işıq yandırmaq lazımdır ki, xaricdən də gətirsinlər, yerli tələbatı ödəyə bilər. Bir tərəfdən təklif azalır, digər tərəfdən isə qiymət aşağı düşür və nəticəsi ondan ibarətdir ki, valyuta gəlirləri bizim istədiyimiz qədər deyil. Qeyri-neft bölməsinə gəlincə, qeyri-neft bölməsinin ixracatı da əvvəlki illə müqayisədə bu ilin 7 ayında 27% aşağı düşübdür. Yəni, əvvəl daha çox qeyri-neft ixracat məhsulunu biz xaricə göndərə bilmişik. Bu illəri düzdür, meyvə və tərəvəzdə artım var, amma digər məhsul növlərində, o cümlədən çayda, şəkərdə, bitki və heyvan mənşəli yağlarda və bəzi də ki, alüminium, bəzi belə kimya sənayesi məhsullarında azalma var. Yəni, bizim əvvəlki qədər həmin potensialımızdan bu il istifadə edə bilmədik və ona görə valyuta gəlirlərimiz azalıbdır. Bu da bir blok belə deyək ki, vəziyyəti xarakterizə edir. Digər istiqamətlərdə isə... Yəni, məsələn, qeyri-istehsal sektoru, artıq biz yay sezonu bitir. Azərbaycan olaraq bu il çalışdıq ki, bir turizm sektorunu genişləndirək və bir neçə gün bundan qabaq hətta turizmlə bağlı bir konkret tədbirlər də həyata keçirir. Nə dərəcədə perspektiv var bundan ötürü? Valyutanın gəlməsindən söhbət gelir. Yəni, əslində, turizm şurası yaradıldı və bundan bağlı müəyyən adımlar atılıbdı və mən bildiyim qədər həm də ərəb ölkələr üçün viza liberallaşdırılmasına getdi. Onlar daha asan şəkildə Azərbaycana gələ bilirlər, nəinki Avropa və Amerika Birləşmiş Ştatlarının vətəndaşları. Amma istənilən halda mən hesab edirdim ki, daha geniş viza liberallaşmasından söhbət gedə bilər. Bilirsiniz, turizm üçün şərtlər çoxdur. Turizm, yəni bir, iki faktorla vəziyyətini düzəldəcək qədər belə asan sektor deyil. Məsələn, deyək ki, mən özüm də xaricə gedirəm və gələndə həmişə mənim üçün çox qəribə səslənən təyirələrdə elanlar olur. Məsələn, deyirlər ki, Azərbaycana daxil olan əcnəbi vətəndaşlar 10 gün ərzində mütləq qeydiyyatdan keçməlidir və onlara deyirlər ki, əgər qeydiyyatdan keçməsəniz, sizi maddi cərimə gözləyir. Əlavə olaraq onlara paylanılır bir forma ki, onlar o formanı doldursunlar və təbii ki, bir xarici vətəndaş üçün qeyri-adi görünür. Pasportdan keçəndə bunu təqdim eləsinlər. Bilirsiniz, Azərbaycan kimi ölkələrdə belə şeylər xarakterik olmur adətən. Azərbaycan kimi ölkələr çalışırlar ki, iqtisadiyyatlarını açsınlar, həm investisiya gəlsin, həm də turist gəlsin. Yəni, turistin özü də investisiya deməkdir. Amma məsələ bundan ibarətdir ki, onu bir dəfə işidən, bir dəfə bu prosedurlar keçən adamlar sonra Azərbaycana gəlməkdə maraqlı olmurlar. Çünki hesab edirlər ki, bura gələndə onlar mütləq getməlidirlər, müraciət eləməlidirlər qeydiyyat üçün. Və eyni zamanda birdən ola bilər ki, 10 gün ərzində qeydiyyata düşmədir və son nəticədə səni maddi cərimə gözləyir. Belə şeyləri biz Sovet dövründə görmüşük. Yəni, mənim yadıma gəlir ki, Sovet dövründə, hətta dağılandan sonra bir sıra ölkələrdə, o cümlədən Qazaxıstana, Qırğızıstana gedəndə belə qaydalar var. Yəni, qapalı ölkələrdə belə şey olur. İndi onlarda da yoxdur hətta bunlar. Onlar da bunu yığışdırıblar. Onlar da bunu yığışdırıblar və indiki halda mən hesab edirəm ki, bununla yanaşı turizmə təsir göstərən başqa faktorlar da var. Yəni ki, qiymət faktoru var. Xidmət faktoru var, keyfiyyət faktoru var. Bizim Avropadan məsələn 8 ölkəsinə yalnız uçuşlarımız var və yaxud da Skandinaviyanın 4 ölkəsinə yalnız İsveçdə bizim viza imkanlarımız var. Tamam doğrudur. Əslində turizm üçün və kənd sərvacı üçün devalvasiyadan sonra daha mühüm bir şərait yaradılmalı idi. Çünki turistlər üçün devalvasiya Azərbaycanı ucuz ölkəyə çevirilir. Onlar manatla burada qazandıqları manatla deyil, qazandıqları dollarlandır, avrolandır və gəlib burada manata çevirəndə əvvəllər 1 dollar verirdilər, 78 qəpiyə alırdılar. İndi 1 dollar verirlər, 1 manat 70 qəpiyə alırlar və yaxud da 1 avro verirlər, 1 manat 80-90 qəpiyə alırlar. İstər-istəməz qazanc olur onlar. Təbii ki, onların üçün Azərbaycan ucuzlaşır devalvasiya nə qədər davam edirsə, turistlər üçün Azərbaycan ucuzlaşır. Əslində, bu turizm sektoru üçün yaxşı bir impulsu idi və turizm sektorunu belə qiymət baxımından cəlb edici etmək olardı. Amma siz dediyiniz kimi, burada kommunikasiya məsələləri var, rahat uçuş məsələləri var. Eyni zamanda həmin o azalın özünün biletlərinin qiyməti məsələsi var. Söhbət yalnız daxildəki qiymətlərdən getmir, həm də ki, uçuş qiymətlərindən gedir. Sığorta məsələləri var. Məsələn, bəziləri Azərbaycan ona görə gəlmirlər ki, burada sığorta sistemi işləmir. Kimsə gəlib öz həyatını hansısa bir təhlükəyə atmaq istəmir. Adamlar bütün ömrü boyu çalışırlar ki, öz sağlamlığının qayğısına qalsınlar. Azərbaycanda kimi deyir ki, xaricdən gələnlər üçün ilk növbədə sığorta sistemi də tibbi sığortadan söhbət gedib çox vacibdir. Yəni, bu sistemlər bizdə qurulmuyub. Hətta mən sizə deyim ki, sabahları hər hansı bir turistin başına hansısa bir qəza gələrsə, bir problem olarsa, o turist burada çox ciddi çətinliklərlə üzləşə bilər və bu da təbii ki, onları düşündürən məsələlərdən. Mən demək istəyirəm, yəni kompleks yanaşmaq lazımdır.
O cümlədən də viza məsələsi, yəni ki, viza almaq üçün düzdür, onu elektron qaydada müraciət imkanları yaratdılar, amma yenə də viza almaq Azərbaycana çətin olaraq qalır, viza rüsumu yüksək olaraq qalır və yenə də Azərbaycan belə deyək ki, turistlər üçün bizim istədiyimiz qədər cəlb edici bir ölkə deyil. Digər sektor isə kənd təsərrüfatı ola bilər. Çünki kənd təsərrüfatında ona görə devalvasiya stimul verə bilər ki, Azərbaycana gətirilən idxal malı bahalaşır. Çünki ölkənin manatı ucuzlaşır və ölkənin manatı ucuzlaşırsa, idxal malı dollarla gəlirsə, son nəticədə manatın ifadəsində idxal malları daha baha başa gəlir. Və idxal malların daha baha başa gəlməsi yerli məhsulun ucuz istehsalına şərait yaradır. Yəni, yerli məhsulu stimullaşdırmalıdır ki, biz daha yaxşı keyfiyyətli məhsul istehsal edirik, idxal məhsulundan ucuz onu təklif edirik və bazarı biz götürürük. Yəni, devalvasiyanın belə pozitiv tərəfləri də var. Əslində, bu pozitiv tərəflərini biz həm də ixracatda görməliydik. Bayaq qeyd elədim ki, qeyri-neft ixracat bölməsinin əvvəlki ilə müqayisədə 27% azalması müşahidə olunub, qeyd alınıbdır. Əslində, bu devalvasiyanı biz hələ 2015-ci ilin fevral ayının 21-də elan eləyəndə əsaslandırma vermişdik ki, devalvasiya ona görə eləyirik ki, Azərbaycan ixracatını stimullaşdıraq, qeyri-neft ixracat potensialından daha səmərəli istifadə edək. Amma bunlar baş vermədi. Nəyə görə baş vermədi? Çünki ən vacib məsələlərdən biri sahibkar məsələsidir. Sahibkar üçün Azərbaycan sahibkar üçün, eyni zamanda xarici investor üçün Azərbaycanda əlverişli sərmayə mühit olmalıdır. Yəni, bu vətəndaş istədiyi vəsaiti istədiyi yerdə investisiya qoymalıdır, rahat şəkildə onun üzərində sərancam verməlidir. Bizdə mülkiyyətlə bağlı problemlər var. Bizdə yersiz, deyək ki, müdaxilələr var, haqsız yoxlamalar var. Və mən görürəm, xüsusilə də regionlarda olan sahibkarlar ciddi şəkildə yerli icra hakimiyyətlərinin haqsız müdaxilələrinə əziyyət çəkirlər. Onlar yenə də qeyri rəsmi ödənişlər edirlər. Yəni, təbii ki, orada polis orqanlarında müdaxiləsi var. Hə, tək onlar deyil. Yəni, mən yerli icra hakimiyyətləri öndə gedəndə, amma bütün demək olar ki, yerli strukturlar hamısı... Yəni, orta sahibkarlıq artıq aradan çıxır. Sahibkarlardan qidalanır. Və ölkədə belə bir vəziyyət yaranır ki, ölkədə iş yerləri bağlanır. Çünki sahibkar özü də hesab edir ki, bu şərtlərlə işləmək çətindir. Ya özü qərar verir ki, fəaliyyətini dayandırsın və yaxud da fəaliyyətini məhdudlaşdırsın. Məcburdur ki, işçiləri ixtisara salsın. Getdikcə işsizlər artır. İşsizlər artıqca əmək bazarında rəqabət daha da yüksəlir. Yəni, əvvəllər bir iş yerinə deyək ki, 10 nəfər müraciət edirdi, indi 20 nəfər müraciət edir. Əvvəllər bir iş yeri üçün deyək ki, 300 manat təklif edirlər və hesab edirlər ki, bu yetərli olar və indi 300 manata müraciət eləyən deyək ki, 10 nəfər var idi, indi 200 manatlı iş yerinə müraciət eləyən həmin iş yerinə 20 nəfər var. Ona görə əməyin də dəyərsizləşməsi prosesi gedib, yəni ki, daha az əmək haqqı ilə daha yaxşı işçi cəlb eləmək imkanları yaranıbdır. Bu, bir tərəfdən vətəndaşların sosial vəziyyətinə mənfi təsir göstərir. Çünki mən bilirəm də, bəzi təşkilatlar var ki, deyir, əvvəl 4 dənə işçim var idi, hərəsinə 400 manat maaş verirdi. Tövrətə o 4 işçinin gördüyü işə görə mənim xərcim 1600 manat idi. Vəziyyət pisləşəndən sonra 4 işçini yığdım, dedim ki, üçünüz çıxmalısınız. Həmin 4 işçinin gördüyü işin də dəyərini biz məcburuq ki, aşağı salaq, 300 manat maaş verəcəyik. 4-ü də istəyir ki, işdə qalsın. Baxmayaraq ki, maaşları 100 manatda qalışır. Özəl qurumların əksəriyyətində bu. Mən 4-ünün işini birinə tapşırmışam. Bu, bir adama da 300 manat maaş verirəm, həmin işi gördürürəm. Təsəvvür edirsiniz, vəziyyət nə dərəcədə acınacaqlıdır. Yəni, bir növəmdə əməyin istismarı prosesi gedir. Və belə olan halda nə baş verir? Ölkədən iki şey qaçır. Biri kapital qaçır, bir də ki, beyinlər qaçır, insanlar qaçır. Və bu yaxınlarda indi özünüz görürsünüz, Beynəlxalq Bankın işi ilə bağlı. Yəni, dəhşətli faktlar açıqlandı məhkəmə prosesində, sonra Maliyyə Nazirliyinin açıqlamasından. Bəlli oldu ki, 1999-cu ildən 2005-ci ilə kimi, 99-cu ilin oktyabrına, 2005-ci ilin martına kimi Beynəlxalq Bankın verdiyi kreditlərə görə 3,7 milyard dollar və 1,1 milyard avro ölkədən çıxarılıbdır. Yəni, təsəvvür edirsiniz, bu böyük məbləğdir. Bu məbləğ bir gündə çıxarılmayıbdır. Təxminən 6 ilə yaxın olan bir müddətdə çıxarılıb. Ölkədə bank nəzarətini Mərkəzi Bank həyata keçirilir. Ölkədə kredit nəzarətini Mərkəzi Bank həyata keçirir. Beynəlxalq Bank yeni zamanda Maliyyə Nazirliyinin sərəncamında olduğuna görə, Dövlət Bankı olduğuna görə, Səhm Nəzarət Paketi Maliyyə Nazirliyinə məxsus olduğuna görə kredit nəzarətini Müşahidə Şurası həyata keçirilməlidir. Müşahidə Şurası Maliyyə Nazirliyi tərəfindən idarə olunubdur. Ölkədə valyuta nəzarət sistemi var.
banklar vasitəsilə, eyni zamanda gömrük sərhədləri, gömrük orqanlar vasitəsilə. Deməli, bu orqanların heç biri işləmir. Bu qədər vəsait ölkədən çıxır, 3,7 milyard dollar, 1,1 milyard avro. Hələ bu bizim bildiyimizdir, bilmədiyimiz də çox şeylər var. Və indi sonra da deyirik ki, manatımız ucuzlaşır, manatımız... Təbii ki, mən bu suala gəlmək istəyirəm, Qubad bəy. Elə əslində mövzunu siz açdınız. Biz təxminən 10 il, hətta 5 il bundan qabaq dünya məkanında, iqtisadi məkanında iki rəqəmli inkişafla yadda qalırdıq. Hətta mən xaricdə yaşayırdım. Orada qeyd edirlər ki, Azərbaycan 23-28% arasında iqtisadi inkişaf göstəricilərinə görə irəlidir. Bir iqtisadçı, bir profesional kimi sizdən soruşmaq istəyirəm. Niyə bu vəziyyətə gəlib çatdı ölkə iqtisadiyyatı? Bilirsiniz, ölkə iqtisadiyyatı bir resursun üzərində quruldu. Yəni ki, büdcə də ondan asılı oldu, ixracat da ondan asılı oldu, bütövlüyün daxili məhsulun formalaşması da onun üzərində baş verdi və bir resursdan asılı olan ölkənin iqtisadiyyatının bu vəziyyətə gəlib düşməsinin əsas səbəbi ondan ibarətdir ki, həmin resursun dünya bazarında qiyməti ucuzlaşdı və kəskin şəkildə ucuzlaşdı. Eyni zamanda həmin resursun Azərbaycan daxilində istehsalı da aşağı düşdü. Təbii ki, istehsal da aşağı düşür, miqdar azalır, qiymət ucuzlaşır və bir olan halda bizim o resursun satılmasından əldə etdiyimiz gəlirlər kəskin şəkildə azalır. Yəni, bunlar gözlənilən deyil. Məsələn, 2011-ci ildə Azərbaycan Dövlət Neft Fonduna karbohidrogen satışından daxil olan vəsait 19,8 milyard dollar eləyibdir. Keçən illəri bu göstərici eləyibdir 6,7 milyard. Bu illəri çox güman ki, 5 milyard eləyəcək. Yəni, bu o deməkdir ki, 2011-ci illə müqayisədə son 5 ildə 4 dəfə azalıbdır. Və biz bunu bilirdik. Əvvəlcədən də deyirdik ki, Azərbaycan post-neft dövrünə hazırlaşmalıdır. Azərbaycanın post-neft dövrünün əsas fəaliyyət istiqamətləri neftdən kənar sektorun inkişafında olmalıdır. Və bizim rəqabət qabiliyyətli yerli istisalımız olmalıdır. Biz xaricə başqa məhsullarında çıxmalıyıq. Və bunun üçün də təbii ki, kifayət qədər imkanlar var idi. 2001-2015-ci ildə Azərbaycanın dövlət neft fondunun əldə etdiyi gəlirlər 124,9 milyard dollar eləyibdir. 125 milyard dollar eləyibdir. Və bu 125 milyard dolların cəmisi 33 milyardı qalıbdır. Deyək ki, 35 milyardı qalıbdır. Bu deməkdir ki, 90 milyardı xərclənib. Bu 90 milyardı yalnız neft pulu ilə, hələ neftdən kənar da sərmayələr və investisiyalar olub. Azərbaycan iqtisadiyyatını elə səviyyədə inkişaf etdirmək olardı ki, bu günləri heç bizim neftə ehtiyacımız olmazdı. Çox təəssüflər olsun ki, o xərclənmənin istiqamətləri düzgün olmadı. Əsasən, infrastruktur layihələrə getdi ki, o layihələr əlavə dəyər yaratmır. İqtisadiyyata deyək ki, əlavə qazanç vermir və inkişafa yalnız və yalnız belə deyək ki, infrastruktur baxımından xidmət edir. Təbii ki, infrastrukturun yeniləşməsinə ehtiyac var idi. Mən onun heç bir əleyhinə olmamışam. Bizim yaxşı yolumuza da ehtiyac var, bizim yaxşı məktəbimizə də, xəstəxanamıza da və digər eyni zamanda sosial infrastruktur, idman obyektlərinə də. Amma məsələ bundan ibarətdir ki, bununla yanaşı biz elə bir mühit formalaşdırmalıydıq ki, o mühitdə Azərbaycan sahibkarı dünya bazarına çıxmalıydı. Azərbaycan sahibkarının məhsulu region bazarına çıxmalıydı. Amma biz əksinə, biz demək olar ki, hətta o istedadlı, qabiliyyətli sahibkarları da ölkədən uzaqlaşdırdıq və ölkənin daxilində məhsul istehsalı yalnız oliqarxlara məxsus oldu. Ölkənin daxilinə gələn idxal malları hamısı insan... Yəni, A-dan Z-yə hər şey monopoliyaya götürüldü. Və o proseslərin nəticəsidir ki, bu günləri bir çox çıxılmaz bir vəziyyətdə qalmışıq. Mən sizə deyim ki, bizim fikirləşdiyimizdən də hakimiyyətin vəziyyəti daha pistir. Hətta biz deyirik ki, vəziyyət pistir, amma hakimiyyətin vəziyyəti şəxsən iqtisadiyyatın idarə edilməsi baxımından daha pistir. Hakimiyyət də, hökumət də bütövlükdə götürəndə bütün bu prosesləri izləyə-izləyə yenə də elə bir ki, arxain oldu ki, qiymətlər yenidən bağlaşacaq və əlini heç bir ağdan qarıya vurmadı. Başladı inkişaf nağırları danışmağa xalqa, çıxdılar televiziyaya ki... Və davam edir. Bütün dünyada bu problem var, hər yanda iqtisadiyyat çöküb, hələ bizdə artım var, bizim büdcəmiz daha sabitdir, daha tarazlıdır və biz sosial proqramlarımızı kəsməmişik, iqtisar eləməmişik, başladılar belə söhbətlər aparmağa, heç bir iş görmədilər. Təsəvvür edirsiniz ki, 6 ay bundan qabaq, 5 ay bundan qabaq prezident fərman verib, yol xəritəsinin hazırlanması, 6 aydır biz bir dənə yol xəritəsi hazırlayırıq və bunun üçün də bir ABŞ şirkətində dəvət eləmişik. Və onlar da bu prosesə kömək eləyir, amma hələ ortalığa bir sənəd çıxartmayıblar.
bir proqram yoxdur, bir konsepsiya yoxdur və bu islahatla bağlı hesab edirəm ki, ən vacib şərtlərdən biri olmalıydı və bir indiyə qədər baş verməliydi. Yenə də hamı ümid edir ki, yəni hökumətdə oturanları və onlar da çox arxayın şəkildə gözləyirlər ki, neftin qiyməti bahalaşacaq. Bir 3 dollar, 5 dollar bahalaşan kimi hesab edirlər ki, gəlirlərimiz də artacaq da. Amma belə deyil, həqiqətən də ölkə iqtisadiyyatı əvvəlki kimi asan idarə olunmur indi. İndi iqtisadiyyat mürəkkəbləşibdir, həm çağırışlar çoxalıbdır, çətinliklər çoxalıbdır, tələb artıbdır, yeni çağırışlarla, yeni tələblərlə müasir modernləşdirilmiş iqtisadiyyat qurulmalıdır. O isə innovasiya tələb edir, sərmayə tələb edir. Sərmayə olmadan problemdən çıxa bilməyəcək. Təbii ki, iqtisadiyyatla bağlı deyiləcək sözlər çoxdur, amma bugün yəqin ki, ölkə əhalisini düşündürən ən mühüm hallardan, ən mühüm nüanslardan biri də manatın gələcək taleyidir. Son yazılarınızda manatın taleyinin McKinsey-dən asılı olduğunu qeyd etmişdiniz. Mən istəyərdim ki, qısaca olaraq buna işarə edəyəsiniz və gerçəkdən manatın taleyini necə görürsünüz və yaxın gələcəkdə manatın taleyi necə görünür? Rüfət bəy, bu McKinsey-dən asılılıq məsələsini mən ironiya ilə bildirmişdim. Əslində, mən bununla bir mesaj vermək istəyirdim ki, manatın taleyi islahatlardan asılıdır. İslahatlar olmasa, manat əvvəlki mövqələrini bərpa eləyə bilməyəcək, manat sabitləşməyəcək və manatın indi qarşısında 3 yol dayanıbdır. Yəni, bu manatın deyəndə əslində Azərbaycan manatını tənzimləyən, pul kredi siyasətinə məsul olan orqanların qarşısında dayanmış yoldur. Yolun biri ondan ibarətdir ki, indiki tempinə manatın yumuşaq devalvasiyasını həyata keçirmək, həftədə 2 dəyə ki, manatın dəyərdən düşməsinə inzibati yollarla imkan verilmək. Qubad bəy, üzr istəyirəm. Manatı bu, üzən siyasətdir də bu, belə deyək. Yəni, bazarın tələbatı və yaxud da ki, hər gün 30 qəpi, 40 qəpi səviyyəsində qaldırılır. Bu ödəmir. Hiss olunur ki, bu ödəmir hakimiyyət. Yəni, ona görə deyirəm ki, hakimiyyətin qarşısında üçsü oldu. Biri yumuşaq devalvasiyadır, biri kəskin devalvasiyadır. Kəskini də ki, ikisini müşahidə eləmişdir. Sərbəst üzən məzənlər rejimidir. Yumuşaq devalvasiyayla manatı real gerçək məzənəsinə çatdırmaq uzun bir yoldur. Yəni ki, bu həmişə belə manatla bağlı, narahatçılıqlarla müşahidə olunan bir yol olacaq. Kəskin devalvasiya manatın gerçək məzənnəsinə çatmaq üçün daha asandı, amma bu yəqin ki, müəyyən bir müddətdən baş verilməlidir. Və isə biləm ki, artıq sonuncu devalvasiya ötən ilin dekabrında baş veribsə, növbəti devalvasiya üçün də müəyyən şərtlər yaranıbdır. Amma bu devalvasiyanın da özünün təbii ki, fəsadlar var. Bir də var ki, sərbəst üzən məzənnəş siyasətinə keçmək. Əgər bu günlər manatı sərbəst olaraq bazar qüvvələrinin ötəsinə bıraxsaq, onda manat dəfələrlə dəyərdən düşəcək və manatın dəfələrlə dəyərdən düşməsi həm də qiymətin dəfələrlə bahalaşması deməkdir. Yəni, o iqtisadiyyatımızı təbii ki, indiki şərtlərlə bir an içərisində dağıda bilər. Ona görə də manatla bağlı məsələdə mən hesab edirəm ki, hakimiyyət o qədər də rahat vəziyyətdə deyil. Təbii ki, manatın ümumiyyətlə sabitləşməsi üçün Azərbaycanda 2 şərt lazımdır. Bir şərt ondan ibarətdir ki, qeyri-neft ixracat potensialı artmalıdır, ölkəyə valyuta gəlməlidir. İkinci şərt ondan ibarətdir ki, yerli istehsal ixalı əvəz eləməlidir, ölkədən valyuta çıxarıb ölkəyə mal gətirmək üçün ehtiyaclar, demək olar ki, yerli istehsalın hesabına ödənilməlidir. Yəni, tələbat valyutaya azalmalıdır. Bu, 2 şərt özünü tam şəkildə formalaşdıra bilərsə, onda manat sabitləşəcək. Amma mən sizə deyim ki, bunun üçün xeyli müddət lazımdır. Yəni, bu bir ayın işi deyil, 3 ayın işi deyil, hətta bir ilin işi deyil. Yəni, zamanda görüləcək işlər edir. Bəli, vaxtında biz bu işləri görsəydik ki, indi manat bu vəziyyətə düşməzdi. Və o halda da mən hesab edirəm ki, məsələn, indi manatın bir rəsmi məzənnəsi formalaşıb Azərbaycanda, bir qeyri-rəsmi məzənnəsi, Qarabazar məzənnəsi. Əslində, Qarabazar məzənnəsi gerçək kursa daha yaxındır. Ona görə ki, Qarabazar məzənnəsi ilə rəsmi məzənnə arasında müəyyən fərq var və bu günləri Qarabazar məzənnəsinin formalaşması da çox ciddi mənfi belə deyək ki, gələcək üçün perspektivlər vəd edilir. Yəni, biz ona yol verməli deyilik və çalışmalıyıq ki... Müsbət nəsə gözləndirmi, Qubad bəy, bu yöndə? Manatla bağlı mən çox istəyərdim ki, pozitiv bir informasiya verim, amma indiki şərtlər çərçivəsində Rüfət bəy çox çətindir. Həqiqətən manatın sabitləşməsi üçün görüləcək işlərimiz çoxdur və onun üçün zaman lazımdır. Qısa bir müddətdə mümkün olmayacaq. Çox təşəkkür edirəm, Qubad bəy, verilişimizə gəldiyinizə görə. Ümid edirəm ki, bugün açıq söz verilişində yəqin ki, iqtisadiyyatımızla bağlı deyilməmiş bəzi sözlər də deyildi, amma hər halda durum göz önündədir.
Biz de bir program olarak, biz de bir açıq söz programı olarak ölkədəki duruma öz münasibətimizi bildirdik ve hörmətli Qubad bəyin bu durumla bağlı bir profesyonel peşəkar mövqeyini eşitdik. Yəqin ki, bu programımız açıq sözün ikinci programı olarak programımızın növbəti buraxılışları üçün bir stimul oldu. Bir daha sizə təşəkkür edirəm. Gələn görüşlərimizdə yenə də sizi bu studiyada görmək diləyilə. Əziz izləyicilərimiz, bir daha nəzərinizə çatdırmaq istəyirəm ki, programımızın bugünkü qonağı Azərbaycanda Rifah ve Demokratiya Hərəkatının sədri, tanınmış iqtisadçı Qubad İbadoğlu idi. Sağ olun, sağ ola qalın.